Azərbaycan Cənubi Qafqazda ilk vaksinasiya prosesinə başlayan ölkədir. Ölkəmizdə vaksinasiya ilə bağlı hazırki vəziyyət isə qənaət bəxş hesab olunur. Bu haqda həkim infeksionist Fərrux Sədirov Reala müsahibəsi zamanı qeyd etdi. İnfeksionist həm də bildirdi ki, bu günədək vaksinasiyanın hər hansı bir fəsadı ilə üzləşilməyib. Vaksinasiyanın yan təsirləri ilə fizioloji təsirlər eyni şey deyil. Vaksin vurulan şəxslərin, bu digər vaksinlərə aiddir, sadəcə koronavirus vaksinlə aid deyil, bütün dünyadakı vaksinlərdə belə reaksiyalar ola bilir. Yüngül qızdırma ola bilər 1-2 gün, halsızlıq, mədə bağırsaq narahatçılıqlar ola bilər, vaksin olunan yerdə ağrı və iltihabi reaksiya ola bilər. Bunlar vaksina aid normal xüsusiyyətlərdir, bunlar bir cavab reaksiyasıdır. Və bunların olması sayəsində bizim qalıcı immunitetimiz əmələ gələcək, ona görə bu baxımdan narahat olmasınlar. Bu vaksin ölü bir deyək virusun, inaktivləşdirilmiş virusun belə deyək nəticəsində hazırlanmış bir vaksindir və yan təsir profili dünyada ən təhlükəsiz olan vaksindir. Qeyd edək ki, artıq səhiyyə işçilərinin vaksinasiyası ilə bağlı birinci mərhələ başa çatıb. Fevralın 1-dən başlayan ikinci mərhələdə isə artıq yaşı 65-dən yuxarı olan vətəndaşlar peyvənd olunacaqlar. Xatırladaq ki, artıq bir çox ölkələrdə virusun yeni ştamları aşkar olunur. Bunun region ölkələrində yayılması isə Azərbaycan əhalisi üçün də siqnal olmalıdır. Buna görə də yenidən məsuliyyətli olmalı, pandemiya qaydalarına əməl etməli, maskadan daim istifadə etməliyik.